Oxotan bürcü və onun xüsusiyyətləri. Oxotan bürcü bütün bürclər arasında hədəflərinə ən bağlı, şanslı və pozitiv bürcdür. Azadlıqlarına olan bağlılıqları yüksək səviyyədədir. İnsanlar adətən onu elə bu xüsusiyyətlərinə görə tanıyırlar. Enerjisi hər zaman üst səviyyədədir və xeyli huzursuzdurlar. Dürüstdürlər. Öyrənmə eşqi, səyahət sevgisi və araşdırma əsl onu ifadə edən sözlərdir. Oxotanlar olduqca maraqlı insanlardır. Yeni məlumatlar toplama mövzusunda yeni insanlarla tanış olmağa hər zaman hazır və maraqlıdırlar. Onların şansları hər zaman yüksəkdir. Əgər məntiqli hərəkət etməyə bacarırlarsa, uğur onları hər zaman izləyəcək. Onlar hər şeydən öncə dostlarına önəm verir və təkliyə nifrət edirlər. Özlərinə olan güvənləri üst səviyyədədir. Elə bu səbəbdən də həyatda özlərinə yer tapmağı yaxşı bacarırlar. Özəl və sosial çevrədə nə dərəcədə önəmli olduqları çox yaxşı bilinir. Onlar sanki iki fərqli insanı öz içlərində daşıyırlar. Oxotanlar olduqca zəkalı və enerjili yüksək insanlardır. Qarşılarına çıxan cəsarətlərini sübut edə biləcəkləri hər fürsəti dəyərləndirməyi sevirlər. Adətən isə onlarla faydalı olacaq insanlarla dostluq edirlər. Bəzi insanlar onu haqqı olmayan bir populyarlığa sahib olduğunu düşünür. Yenə də oxotan bürcü insanları yüksək idarəçilik qabiliyyətinə malikdir. Onlarla yola getmək əslində göründüyü qədər də asan deyil. Yenə də oxotan bürcü olmasa dünyada göründüyü qədər dəyişiklik görməzdik. Oxotanlar etdiklərinin daim arxasındadırlar, hətta etdikləri yanlış belə olsa. Hər şey qaydasında olarsa, çevrələrindəki insanlara uğur və yüksəlmə mövzusunda idarəçilik edə bilərlər. Dəyişikliyi çox sevirlər. Bunun üçün bir çox qaydaları belə yox saymaya hazırlaşırlar. Xarakterlərinin bəzi xüsusiyyətlərini onlarla eyni xüsusiyyətləri daşıyan insanlara açırlar. Bunun səbəbi isə onların çox fərqli xüsusiyyətlər daşımasıdır. Əziz dostlar, bürclərlə bağlı olan bütün xəbərləri izləmək üçün kanalımıza abunə olmağı unutmayın.